Rəssam Nəvainin quru balıq rəsmini eləcə. Ölü balığın dənizini çəkirdi rəssam. Göz yaşları sıçradı kətanın üstə. Deyildi balığın dərdi. Gərildi dənizin əsərlərinin fırtınası. İndi rəssam necə çəksin fırtınalı dənizdə balığı? Balığın ağzı açıla, dənizsiz. Dəniz fırtınalı, balıqsız. Dənizi necə sakitləşdirsin rəssam? Balığı necə dirilsin rəssam? Balıqsız dəniz fırtınalı, gərgin. Dənizsiz balıq ölü, didərgin. Balıq kətanın yanında miz üstə göz yaşları isladıb kətanın rəssamın. Gəlindi bu rəssamdan ölü balığa dəniz istə fırtınasız, sakit. Otaqda kətan, rəssam, ölü balıq, qəm dolu sükut, balıq üzürdü. Sükutun fırtınası için. Geç olsun. Sağ olun.